ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدًا عبده ورسوله أما بعد رياض الصالحين كتابه 361. bölüm. Karahatul huruci min beladin veqa'a fiha'l bala'u firaran minhu ve karahatul kudumi aleyhi. Bela baş veren bir ülkeden kaçarak çıkmanın mekruh olması ve hemçinin o yere gitmeyin mekruh olması. Nevav Rahimullah buna dair bir neçə ayet ve hadisler getirmiştir. Delil olarak ayelerden Nisa suresi 78. ayedir. Eynema tekunu yudrikkumul mevtu ve lev kuntum fi burucin muşeyyede. Yani siz harada olsanız da ölüm sizi yakalayacak. Möhkəm, möhtəşəm qalaların içərisində olsanız belə. Və növbəti ayədə Bəqərə surəsi 195-ci ayədir. Vələ tulqu bəyidikum ilə təhlükə. Yəni öz əlinizlə özünüzü təhlükəyə atmayın. Yəni bundan öncəki ayədə Allah Teala xəbər verir ki, insanlar öləcəklər. Kimsə bundan yaxa qurtara bilməz. İstəyir çalışsın, istəyir çalışmasın. Çünki qəti şəkildə olan bir əcəl vardır, təyin olunmuş bir vaxt vardır. Və insanın da həzər etməsi və qalalarda qorunması da onu ölümdən qorumur. Deməli, Nəvəvi Rəhiməllah bu bölümə, bu ayələri və həmçinin hədisləri dəlil gətirmişdir. Və bölümdə deyir ki, bir yerdə bəla baş verərsə, oradan çıxmağın, qaçaraq çıxmağın məkruh olması. Və burada keçən məkruhluq haramlığa dəlalət edən məkruh mənasındadır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem açıq aydın bundan çəkindirmişdir. Və qadağanın da əsli haramlığa dəlalət edir. Yəni, bir bəla baş verən ölkədən, bölgədən, yəni vəba, yoluxucu xəstəlik. Ola bilsin, müəllif rahimullah bundan da daha geniş mənanı nəzərə tutur. İzə vəqa fihəl bəla'u min ta'un əvvəba vəqa fihəl bəla'u min növən axar. Yəni, taun bəlası və yaxud vəba bəlası və yaxud da digər növ bəlalar, hansı ki onun səbəbi ilə ölüm çoxalır, insanın oradan qaçaraq çıxması. Lakin bu barədə gələn hədislərdə əsasən taun haqqındadır. Karahatul qudum aleyh və həmçinin o yerə getməyinlə qadağan olması, məkruh olması. Əgər insan o yerin xaricindədirsə, o yerə getmir, o bəla olan, vəba olan yerə getmir. Deməli, bu əsasən, burada bəla deyildiyi zaman vəba, yəni yoluxucu xəstəliyə aiddir. Və Allah Teala buyurur ki, Eynəmə təkunu yudrikkumul məvtu və ləv kuntum fi buruci müşəyyədə. Yəni siz harada olsanız da ölüm sizi yaxalayacaqdır, möhtəşəm, möhkəm qalaların içərisində olsanız belə. وَلَا تُلْقُوا بِعَيْدِيكُمْ اِلَى تَحْلُكَةِ Öz əlinizle özünüzü təhlükəyə atmayın. Və insan bəla olan yerdən qaçdığı zaman nədən qaçır? Min qədər illə Allahın qədərindən. Və burada da dəlil gətirir ki, siz harada olsanız da ölüm sizi yaxalayacaq. Möhkəm qalaların içərisində olsanız belə. Müşeyyədə sözünün mənası Yəni, fi qila'in hassina matliyə bil şeyd bil cis.
Yani möhkəm qalalar. Gipslə möhkəmləndirilmiş, yəni binası möhkəm tikilən bir qalalardan ölümsü yaxalayacaqdır. Qul innəl məvtəlləzi təfirrunə minhu fə innəhu mülaqikum. De ki, o ölüm ki, siz ondan qaçırsınız, o sizi qarşılayacaqdır. Yəni bir şey ki, insanın qarşısından gəlir, insan ondan necə qaça bilər? Və həmçinin Allah Teala Bəqərə surəsi 243-cü ayədə buyurur ki: "Əlem tara iləlləzinə xaracu min diyarihim və hum ulufun hadaral mevt. Faqala lahumullah mutu thumma ahyahum." Öz diyarlarından ölümdən həzər edərək, qorxaraq qaçan minlərlə insanı gördünmü? Allah Teala onlara dedi ki: "Ölün, sonra onları diriltdi." Və təfsir kitablarında gəlir ki, onlar vəba səbəbi ilə və yaxud da tauna görə ölümdən qaçırdılar. Allah Teala onlara dedi ki, ölün, sonra onlara həyat verdi. Və bu da müşahidə olunan bir şeydir. Və bəzən insanlar vəba olan baş verən yerdən çıxır və yaxud da bəla olan yerdən, şiddətli müharibələr olan yerdən çıxır, qaçır. Və sonra görürsən ki, yolda ölür. Av bi qeyri dərk mimmə vaqa aləhum bi qeyri haqq və yaxud da digər səbəblərlə. Və la tulqu bi aydikum ilə təhlükə. Həmçinin Bəqərə 195-də özünüzü təhlükəyə atmayın. Və bu isə ikinci hissəsinə dəlildir ki, yəni vəba olan yerə getməyin mənasında, özünü təhlükəyə atmayın. Çünki insanın vəba olan yerə getməsi öz əli ilə özünü təhlükəyə atmasıdır. İnsan özünü bəlaya və həlakə məruz qoymasıdır. Və şək yoxdur ki, Allah Teala'nın ona yazdığı baş verir. Lakin dəlikə əmr bihi şər, lakin eyni zamanda bunu Allah Teala şəriətdə əmr etmişdir və həmçinin o yerə getməyi də qadağan etmişdir. Bu da sözsüz səbəblərdən tutmaq baxımındandır. وَلَا تُلْقُوا بِعَيْدِكُمْ اِلَى التَّهْلُكَةِ Özünüzü öz əlinizlə təhlükə atmayın. Amma bunu əsli isə, bu ayını əsli, sahabələrdən biri Abu Əyyub Ənsari وَهُمْ أَنَّهُ لَمَّا أَعَزَّ اللَّهُ دِينَهُ وَأَعْلَى كَلِمَةً فَكَّرَ الْأَنْصَارِ اَنْ يَرْجُ اِلَى اَرْضِهِمْ Yəni Allah Teala öz dinini izzətləndirdiyi zaman, kəlməsini ucaltdığı zaman ənsarlar düşünürlər ki, öz yerlərinə, öz torpaqlarına qayıtsınlar, öz mallarına qayıtsınlar, onları islah eləsinlər. Çünki cihadla məşğul olduqlarına görə ondan yayınmışlar. Yəni öz mallarını istifadə etməkdən, torpaqlarını istifadə etməkdən. Fəkəthura daxilin fil İslam, artıq İslam'a daxil olanlar çoxalır və öz yerlərinə qayıtmaq istəyirlər, öz mallarına və yüthmiruha və daha da onu çoxaltmaq. Və bu ayə nazil olur: "Və anfiqu fi səbilillə və la tulqu bi aydikum ilə təhlükəti." Allah yolunda xərcləyin və öz əlinizlə özünüzü təhlükə atmayın. Və əsl mənası odur ki, bu ayədə gələn özünüzü təhlükəyə atmayın, yəni Allah yolunda cihadı tərk etməklə, dünya ilə məşğul olub, cihadı tərk etməklə özünüzü təhlükəyə atmayın. İbn Abbas radiyallahu anhumədənlə gəlmişdir ki, وَاَنْفِقُ فِي سَبِيلِ اللَّهِ وَلَا تُلْقُوا بِأَيْدِكُمْ اِلَى التَّهْلُكَةِ Allah yolunda xərcləyin, özü əlinizlə özünüzü təhlükəyə atmayın. İbn Abbas radiyallahu anhuma deyir ki, əgər onlar cihada xərcləməyi tərk etsələr, düşmənləri ona qalib gələr, müsəlmanlara, məğlub edər və əllərində olan malları da götürər, canları da öldürər. Bu da onları həlakə sürükləyər. Və Allah yolunda xərcləməyi tərk etmək, yəni Allah yolunda cihad üçün xərcləməyi tərk etməkdir.
Çünkü bununla düşmana karşı güçlenmiş olurlar. Eğer hacle mesela Allah yolunda vuruşmak için yani düşman güçlenir sonra onların üzerine musallat olar. Ve bu da helak sayılır. Bu ayenin asıl manası budur. Ve enfiku fi sabilillah Allah yolunda harcayın yani Allah yolunda vuruşmak için harcayın. Lakin ayenin ümumi manasıyla diğer yerlere de istifade olunur, delil olarak getirilir. Çünkü böyle bir kaide var ki el ibratu bi umumil lafzı la bi hususi sebep yani esas ölçü ibret lafzın ümumiliğine göredir, sebebin hususiliğine göre değildir. Yani bir şey ki insanı helake aparır, her hansı bir forma, suret, yani ona delil getirmek olur. Mesela hatta alimler bunu sigarete de delil getirirler. وَلَا تُلْقُوا بِاَيْدِكُمْ تَهْلُكَ Yani özellikle özünüzü tehlikeye atmayın. Veyahut da maşını yani ağılsız derecede süratli sürenlere de bunu delil getirirler. وَلَا تُلْقُوا بِاَيْدِكُمْ تَهْلُكَ Özellikle özünüzü tehlikeye atmayın. Hansı ki o insanlar yani afdoşluk eleyenler değiller. Onlar bura dahildir. Bu ayen onlara getirmeyi olur. Öz elinizle özünüzü tehlikeye atmayın. Burada alınan faydalardan yine bu ayen hakkında Ebu Eyyub el-Ensar radıyallahu anh sözü getirilir ki yani burada geçen Allah yolunda yani Allah yolunda vuruşmak için harcamaya aittir. Lakin kayıt olunduğu kimi ve diğer yani ayenin lefsinin ehat ettiği manalara da delil getirilebilir. İnşallah sorular varsa soruları geçirik. Sual verilik son vaxtlar dünya sıxıntıları məni çox sıxır, qəlbim daralır. Lakin günahlarım ola ola ahirət qəlbimi belə sıxmır. Bunu necə düzəltmək olar? Yəni burada əsas olan yəni insanın hansının daha əhəmiyyətli olduğunu, daha mühüm olduğunu insanın düşünməsidir. Çünkü ağlın yani hususiyetindendir ki yani ağıl daha kalıcı, daha ebedi olanı öne geçirir. Müvekkati olanı o kadar değer vermiş. Demek eğer de insan da müvekkati olana, ebedi olmayana yani bu cür değer verirse demek ağılda olan problemden de ileri gelir. Hatta misal getirirler ki, eğer bir şey ne kadar lezzetli de olsa, müvekkatidirse, ama başkası ise o kadar lezzetli olmasa böyle, ebedidirse, yine de ebedi olan öne geçirilir. Yine gör, müvekkati olan hiç böyle değil. Müvekkati olan da öyle sıkıntılar var, problemler var. Ama ebedi olan hayatta ise, cennette ise, hiçbir gözün görmediği, hiçbir kulağın duymadığı, beşer kalbin duymadığı nimetler vardır. Ona göre insan da bunları hatırlamakla daha üstün olanı öne geçirmelidir. Ve hemçinin insanın yani ruziye olan yani güveninin artmasıdır. Eğer de insan yani Allah Teala'nın ona yazdığı ruzisine güvenerse yani arkayın olarsa ki yani o gelecek narahat olmazsa artık kalbinin genişlenmesine
və sıxıntıların aradan qalxmasına səbəb olur. Həqiqətən, bu çox mühüm məsələdir. Necə ki, İmam Şafii Rahimullah bu barədə bir şeiri var, ruzi barəsində və deyir ki, təvəkkəltu fi rizqi aləllahi xaliqi. Yəni, ruzi məsələsində mən xaliqim olan Allaha təvəkkül etdim. وَاَيْقَنْتُ اَنَّ اللّٰهَ لَا شَكَّ رَازِقِ Və mən yəqin olaraq bildim ki, Allah Teala mənə ruzi verəcəkdir. فَمَا يَكُمِ الرِّزْقِ فَلَيْسَ يَفُوتُنِي Əgər bir ruzi mənimdirsə, o məndən heç vaxt yan keçən deyildir. وَلَوْ كَانَ فِي قَاعِ الْبِحَارِ الْاَوَامِقِ Hətta o, dərin dənizlərin dibində olsa belə. Deməli, dərin dənizlərin dibindədirsə, o sənin ruzindirsə, o sənə gələcəkdir. Narahatçılığa yeri yoxdur. Səyəti bihilləhul azimu bifadlihi və ləv ləm yəkum minni lisanu binatiqi. Yəni, əzəmətli Allah öz lütfi ilə onu mənə gətirəcəkdir. Mənim nitq edən, danışan dilim olmasa belə, yəni mən dilimlə, duamla onu istəməsəm belə, Allah Teala onu mənə gətirəcəkdir. Fəfi eyyi şeyin təzhəbun nəfsu həsratən və qad qasəman rəhmənu rizqəl xalaiqi. Yəni, belə olduğu halda nə üçündür insan nəfsi həsrət çəkir? Narahat olur. Artıq rəhmən olan Allah bütün məxluqatın ruzisini bölmüşdür. Və ona görə insanın belə rahat olması, yəni ruzinin olacağına, gələcəyinə bel bağlaması, yəni qəlbi rahatlandırır. Amma insan narahat olanda necə olacaq və onu dərdə çevirəndə, insan o dərdə çevirməsi, artıq həyəcan keçirməsi, fikir çəkməsi, yəni o yazılandan artıq bir şey gətirmir və üstəlik də insanı narahat edir, məşğul edir. Amma bir də var insan rahat yanaşması səbəblərdən tutaraq və görürsən ki, necə də insan rahat olur. Ona görə deyir ki, İmam Şafii Rahimullah kimi, yəni ruzi məsələsində qorxmayandır insan yox. O cür insan yəni bu məsələdə rahat idi. Ona görə deyilir ki, desən də ruzinin ünvanını bilməsən də, ruzi sənin ünvanını bilir. Sən bilməsən də, ruzi bilir. Ona görə insan rahat olur. Və hədisdə də Peyğəmbər sallallahu aleyhi və səlləm yəni buyurur ki, yəni Cəbrail əleyhissalam mənə təlqin etdi ki, yəni vəhiy ilə bildirdi ki, insanın da əcəli çatana qədər ruzisi vardır. Əcəl tamamlana qədər ruzi vardır. Fəttəqullaha fəəcmilu fittaləb. Və buna görə Allahdan qorxun, və ruzini gözəl şəkildə axtarın. Və ruzinin yubanması sizi günahla ruzini qazanmağa vadar etməsindir. Ola bilər, bəzən imtihan olaraq müəyyən qədər yubanır və yubanmasıdır sizi günahla, haramla ruzi qazanmağa vadar etməsin. Ona görə bu məsələlər mühümdür. İnsan bu tərəfdən Allah-u Teala'nın təqdirinə, bölgüsünə razı qalanda insan xoşbəxt olur, rahat olur, qəlbindən bütün sıxıntılar çıxır. Amma günahlarla insanın rahat olması bu da yaxşı hal deyil. İnsan günahları varsa qorxmalıdır. İnsan qorxu tərəfini daha da çoxaltmalıdır. Çünki insan əgər rahat olarsa, günahlarda davam etməsinə və əmirlərdə də səhlənkar olmasına gətirib çıxardacaqdır. Göydə asılmış da belə şey var mı? Yoxsa uydurmadır. Cavablandırındır, amma sual başa düşülmədi. İşə namazından sonra 2 ya 4
Rükətlər namaz qılınır. 4 rükət namaz, bir yoxsa 2 təşəhhüdlə qılınır. Daha yaxın olan odur ki, Qədir gecəsində qılınan 4 rükətin savabını əldə etmək üçün 4 rükət, bir salam və bir təşəhhüdlə qılınır. Namazda birinci və ikinci rükətlərdə Fatihədən sonra sura oxunmazsa nə isə problem ola bilər mi? Xeyr. Sadəcə savab az ola bilər. Yəni Fatihə ilə insan kifayətlənə bilir. Fatihədən əlavə surələrin oxunması müstəhəbdir. Yəni vacib deyildir. Sual verilir ki, uzun zamandır sünnət namazları qılmaq istəyirəm, lakin nəfsimə ağır gəlir. Zöhrün önündəki sünnətin yalnız Fatihə surəsini oxumaqla 4 rükətini bir ətəyyət ilə qıla bilərəm. Bəli, o da olar, amma davam etmək lazımdır. Yəni, ümumiyyətlə bilmək lazımdır ki, nəfs elə bil ki, körpə uşaq kimidir. Əgər süd verilməyə öyrəşərsə uşaq, görürsən, əl çəkmək istəmir və kəssən deyə kəsilir. Və həmçində insan nəfsi də əgər ciddiliyə öyrədilərsə, ciddiliyə öyrənir. Əgər insan nəfsini boş buraxarsa, tənbəlliyə öyrəşirsə, tənbəlliyə öyrəşir. Ona görə ilk mərhələdə insan nəfsini vadar etməlidir, məcbur etməlidir. Ağır gəlir. Amma sonra, müəyyən vaxtdan sonra elə bir hala gəlib çatır ki, hətta İbn Qayyim Rahimullah buyurur, mələklər o insanı yatağından oyadır. İbadətə elə bir ki, sürükləyir, yönəldir, sövq edir insanı. Hətta o insan hər hansı bir yaxşı əməl, ibadəti, müstəhəb olan əməli tərk etdiyi zaman ona ağır gəlir. Deməli, birinci çətin olur, amma sonradan elə bir dərəcəyə çatır ki, artıq suyun yuxarıdan aşağı axdığı kimi artıq ibadətlər ona o cür asan gəlir. Və yuxarıdan su necə axır? Asanlıqla axır. Və həmçinin ibadət asan. Amma ora çatana qədər müəyyən imtihanlar var. Yəni insanın yəni bu işdə sadiqliyi yoxlanılır. Sual verilir ki, cahil qadınla evlənmək olarmı? Olmazsa da nə üçün olmaz? Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, fadfar bi zati din. Yəni sən din sahibini seç. Çünki insanın bu həyatı mənalı, xeyir içərisində davam etməsi üçün belə bir həyat yoldaşına ehtiyacı var. Çünki cahil qadının əsas məqsədi başqa dünya olur. Başqa məqsədlər olur. Ahirət olmur. Ona görə istər istəmə insan da belə insandan təsirlənir. Yəni onu çəkmək əvəzinə əksinə olur. Və ona görə insan seçimi yaxşı etməlidir. Və Peyğəmbər sallallahu aleyhi və sələm seçimi də bildirib ki, fadfar bi zati din. Sən din sahibini seç. Namazda sonuncu təcavüddə Rabbənə ətinə duası salavatdan öncə oxunur, yoxsa salavatdan sonra, yəni vacibdir oxunması, yoxsa müstəhəbdir. Salavatdan sonra, ümumiyyətlə dualar salavatdan, o dörd şeydən sığınmalardan sonra oxunur. Amma orada oxunması vacib də deyil. Belə hətta bu duanın özünün oxunması da müstəhəb deyil. Oxuna bilər. Amma əsas müstəhəb olan xüsusilə o yerdə varid olan dualar var. Allahümə əinnə alə zikrikə və şükrikə və hüsnə ibadətik. Allahümə əxfirli mə qaddəmdə, mə əxxartı, mə əsrartı, mə əlləntü bu dua var. Allahümme inni zalamtu nefsi zulmen kesira, bunlar gəlib. Yəni hansı ki o yer üçün xüsusi dualar gəlib, onları etmək orada müstəhəbdir. Şəri elmi evdə necə öyrənə bilərik? Dərslərdə və kitab oxumaqda necə başlayaq? Sıralanma olaraq. Yəni ən birinci insanın yer ayırdığı Allahın kitabı olmalıdır. Allahın kitabını əzbərləmək və onunla yanaşı müəyyən mənalarını da başa düşməyə çalışmaq. Çünki din, yəni elm iki şeydən ibarət. Başa düşmək, bir də əzbərləmək. Quranı əzbərləmək, hədisləri əzbərləmək. Və sonra kitablar var. Fikir kitablar və ya hədis kitabları var. Orada da tərtibat var. Və ya da əqidə də var. Məsələn, əqidədə üç əsasdan başlamaq, sonra tövhid kitabını məsələn insan şərhi ilə öyrənməsi. Və həmçinin hədis kitablarından 40 hədisdən başlayaraq sonra əhkamlardan, ümdətül əhkam, ədəb kitablarından Riyadus Salihindir.
Ve sonra bundan sonra gelen daha büyük kitablar var. Bu cür tedricen, yani ezberleyerek öğrenmek olar. Sual verilik, mənim 22 yaşım var, evlenmek istediğim birisi ise menden 1 yaş büyüktür. Mənim evim de yoxdur, dini kəbini kestirip 4-5 ile evlenmek olur, ne nesil ederdiniz? Olur, ama olur, ama daha yaxşı olar ki bunu geciktirmeme, yani kəbindən sonra çok yani vaxt keçməsin. Sonra istərsən müəyyən problemler ortaya çıkabilir. Ama ümumiyyətlə insan niyyəti olarsa, yani günahlardan, haramlardan korunmak, Allah Teala'nın belə insana yardımı yetişir. Çünkü hadiste gelir ki, ثَلَاثَةٌ حَقٌ عَلَى اللّٰهِ عَوْنُهُ Üç kimse vardır ki, onlara yardım etme Allah'ın üzerinde bir haqdır. Onlardan biri de iffetli olmak için evlenen kimsedir. İffetli olmak için, yani günahlardan, haramlardan korunmak için evlenen kimsedir. Yani bu niyetle insan adım attığı zaman ve diğer dünyavi işlerinde yoluna düşmesine, asanlaşmasına sebep olur. Bir insan etdiyi işin günah olduğunu bilə-bilə yenə də onu edərsə, ona nə nəsihət edərdiniz? Yani bu işi edə-edə dahi deyir ki, günahdır, amma nəfsi ilə bacarmır, nə edə bilər. Deməli, insanın bilə-bilə etməsi də təhlükəlidir. Yəni, həqiqətən fərq var insan bilmədən edənlə, bilə-bilə edən arasında. Yəni, bunun, insanın da bu günahlardan xilas olması üçün müəyyən yollar var. Ən başlıcası da insanın duasıdır. Rəbbindən yardım istəməsidir və günahlara qarşı qəlbində ikrah hissinin yaranmasıdır. Necə ki, duada keçir ki, Allahümmə həbbib ileynəl iman. Allahım, imanı bizə sevdir. Və zəyyinhu fi qulubinə. İmanı qəlbimizdə bəzə, gözəlləşdir. Və kərrih ileynəl kufra vəl fusuqa vəl əsiyan. Küfrü, fasikliyi ve asiliyi bize pis göster. Ve insan böyle dua ederse, küfrü ve fasikliyi, günahları pis görerse, ister istemez ondan uzak olması sebep olacak. Problem odur ki, nefis günahları insana güzel gösterir. Ona göre insan böyle bir günahla rastlaştığı zaman, tek kaldığı zaman, yani Allah-u Teala'nın ona olan bakışını hatırlayarsa, Allah-u Teala ona eşitmesini hatırlayarsa, həqiqətən o günahdan uzaq olmasına yəni səbəb olar. Və insan tövbə etməlidir. Tövbə etməklə yanaşı gərək tövbəni qorumağa da insan çalışmalıdır. Qorumaq da necə olur? O günahı xatırladan yerlərə getməməli, o yerlərə yaxınlaşmamalıdır. İnsan nə qədər tövbə etsə belə, əgər günaha yaxınlaşırsa, İnsan qoruna bilməyəcək. İnsan nə qədər imanı da olsa, elmi də olsa, əməli, ibadəti də olsa, heç vaxt deməməlidir ki, problem deyil. Mən yaxın da gəlsəm, mənim imanım var, elmim var. Elə çox vaxtı elə insanlardır günahlara düşənlər. Amma kim ki qorxur, narahat olur. Məsələn, sələflərdən gəlir, deyir ki, bütün dünya, yəni dövlətin malını mənə əmanət versələr, deyir, onu qoruyaram. Amma qadın fitnəsi mənim üçün daha təhlükəlidir. Yəni o dərəcədə deyirlər ki, yəni, haramlar, xüsusən də qadın fitnəsi, yəni böyük təhlükədir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də buyurur ki, "Lā yaxluvanna rajulan bi'imra'atin illə kāna thālithahuma şeytan." Bir kişi qadınla tək qalarsa, onların üçüncüsü şeytandır. Amma nə vaxt ki insan uzaqdır, heç nə görmür, necə də qəlbi rahat olur, qorunması rahat olur. Amma artıq yaxınlaşdığı zaman nə qədər təhlükə yaxın olur. Elə bil ki yani yanacağın barıt çəlləyinə yaxınlaşması kimi olur. Vəli, dua etmək, tövbə etmək və həmçinin uzaq olmaq və günahlarının insan zərərlərini bilməsi. Gipsdən heyvan figurları düzəldib satmaq olar mı? Xeyr, olmaz. Yəni surət olan, yəni canlıların surətini düzəltmək, çəkmək bu haramdır, qadağandır.
Amma başqa ağacdır, dağlardır, mənzərədir. Yəni bunlarda problem yoxdur. Ramazanda hamilə qadın kəffarə olaraq hər gün mütləq bir nəfəri iftarda yedirməli, yoxsa bir kasıb da adi yeməyi verə bilər. Deməli, burada bir kasıba bir dəfə yemək verməsidir, yedirməsi, doyurmasıdır. Ramazanda da ola bilər və Ramazandan sonra da ola bilir. Və neçə gün tutmayıbsa, tutmadığı günlərin sayı qədər, tutmadığı günlərin sayı qədər kasıb yedizdirməlidir, doyurmalıdır. 4 rükətli namazın 2-ci rükətində Peyğəmbərə salavat gətirmək olar. Bəli, daha yaxın olan odur ki, 1-ci təşəhhüd, yəni 2-ci rükətdə salavat gətirilir. Səsli namazlarda səs tonumuz nə qədər olmalıdır? Yəni, baxır, insan harada namaz qıldırır. Əgər məsciddirsə, insanların eşidəcək dərəcədə ton olmalıdır. Əgər səhvlər azdırsa, ona uyğun və ya səhvlər daha çoxdursa, ona uyğun. İqamə sünnədir, yoxsa namazın şərtlərindəndir. Yəni, vacib şərtlərindən yox, sünnədə yox, vaciblərdəndir. Səcdədə dua edərkən duanın ədəbləri olmalıdır. Allaha tərif, Rasulullah salavat kimi ədəblər olmalıdır mı? Yəni, bəzilər gətirir, bəzi alimlər gətirir ki, bəli, insan edə bilər, amma bəziləri isə deyir ki, insanın səcdədə Subhanə Rabbiyəl ə'lə deməsi onu əvəz edir. Subhanə Rabbiyəl, 3 dəfə Subhanə Rabbiyəl ə'lə dedikdən sonra duaya keçə bilər. Sual verilir ki, səbri olmayanın imanı yoxdur. Bunu necə başa düşək? İnsanın səbri yoxsa kafirdir mi? Xeyr, kafir deyil. İnsan səbirsizliyinə görə imanından itirir. Elə bil ki, dinin bir hissəsi səbirdir, bir hissəsi şükürdür. Yəni, dinin yarısı səbirdir. Səbirdə nədir? İnsanın günahlardan çəkinməsi, şükür isə əmrləri yerinə yetirməz. Yəni, alimlər belə də gətirir. Yəni, dinin bir yarısı səbir, bir yarısı şükürdür. Sual verilir ki, mənim 5 yaşlı qızım var. Onu qeyri-müsəlman bayramlarından çəkindirəm. Lakin çöldə, bayırda, baxçıda yolka bərbəzək görüb xoşu gəlir. Nəsiyyət edərsiniz. Deməli, uşaqlara bunu öncədən xatırlatmaq lazım. Yəni, bu bizim bayram deyil və həmçinin bunun təhlükəli olması. Hətta gətirilər ki, Christmas mənası olaraq Allahın və yaxud Allahın oğlunun bir doğulma günü. Bunlar hamısı küfürdür. Bunları təbrik etmək İbn-i Qeym Rahimullah deyir, günahların cəmindən daha böyükdür. Yəni, bunun təhlükəli olmasını yəni aşılamaq lazım. Və həmçinin belə oyuncaqlar olsun, digər bəzəklər, icazəli başqa vaxtları vermək olar. Amma bu bayramlarda yox. İnsan fikrində cahillərin etdikləri xəyalları fikirləşir, amma onu etmir. Sadəcə deyir ki, mən beynimdə fikirləşim, bu insanın münafiqdir, bir də bunu belə fikirləşməsi onun dindən uzaqlaşdıra bilərmi? Deməli, insanın yəni fikirləri sonra onun zahirinə də təsir edə bilir. İbn-i Qayyim Rahimullah buyurur ki, insanın günahlardan qorunması fikirlərini qorunmasına görə olur. Yəni, günahlar elə öz-özünə yaranmır ki, günahlar fikirlərdən yaranır. Yəni, ona görə insan elə onu beşiyində boğmalıdır.
Yani fikir olur sadece. Sonra o şeytan onu suvarır, onu büyüdür. O artık isteğe çevrilir, sonra şehvete çevrilir, sonra artık ezme çevrilir. Sonra da insan karşısını alabilir. Ele bil ki, ele günahkar insan özüdür ki, o kıvılcım olan vakti insan söndürmür. Ele bir kuru odun içerisine kıvılcım düşür. Söndürmür diye kıvılcım da hiç ne olmaz. Sonra artık bütün alov, ateş, odunları bürüyüp büyük bir ateş olduğu zaman söndürmekte aciz kalır. Ve hemçinin de fikirleriyle yani beri baştan insan itilmeye çalışmalıdır. Yani kalbini daha hayırlı, yakışı fikirlerle meşgul etmelidir. Hemçinin İbn-i Kayyum Rahimullah insan nefsini daima fırlanan, hareketli olan değirmen taşına benzedir. Değirmen taşının işi neden ibarettir? Fırlanır, üyüdür. Üyütmekten. Eğer sen buğda töksen diye buğdan üyüdecek. Taş töksen taşı üyüdecek. Torpak töksen torpağı üyüdür. Ama sonra üyüdülenden sonra görürsen ki hansı faydalı, hansı faydasızdır. Ve hem için dedi insan nefsi de daima harekettedir, fikirleşir. Eğer dedi sen nefsini, kalbini yakşı fikirlerine meşgul etsen ortaya çıkan sözler de emeller de yakşı sözler ve yakşı emeller olacak. Yok eğer insan nefsini, kalbini yani pis fikirlerle meşgul ederse onda ortaya çıkan sözler de pis sözler olacak. Pis emeller de pis emeller olacak. Ona göre yani insan buna dikkat etmeli. Böyle öteri gelen fikirlere göre elbette insana günah yoktu. Çevrilmedi. Ezme yani katiyete çevrilmedikçe bir günah yoktu. Ama o demek değil ki insan buna sehlenkarlık etmeli değil. Sehlenkarlık etmemelidir. Sual verir ki benim oğlum dünyasında değişip 15 yaşında onun için ne etsem yaxşı olur. Onun için dualar en esas dualardı. Ve hemçinin onun adından yani sedekeler de olabilir. Ahar sedekeler ki savab ona geçsin diye olar. Mən əgər vərəqə insan şəkli çəksəm, başı da çəksəm, amma göz burun çəkməsək olar. Əgər cizgilər olmasa, ola bilər. Heç bir cizgi yoxdursa. Amma bəziləri gətirir ki, hədisə əsasən, suratul ras. Şəkil başdır. İzə qutiya rasu fələ sur. Əgər baş kəsilərsə, şəkil yoxdur. İmam Əhməd Rahimullah'dan da gəlir ki, ya şəkil görəndə yani baş hissəsini belə pozardı və yaxud özünü üstünü yani yazı ilə itirərdi ki yani baş sayılmasın diye. Kiçik bayıra getdikdən sonra su ilə yuyulmaq məcburun bəli vacibdir. Yoxsa salfetka ilə də təmizlənmək olar. Əsas o təmizlənməkdir. Salfetka ilə də olar, su ilə də olar. Namazda gözü yumulu vəziyyətdə Fatih oxumaq olar mı? Yəni olar gərək insan bunu adətə çevirməsin. Əsl olur gözlər açıq olur, amma bəzən olur ki, yəni gözləri açıq olduğu zaman nəsə aparır onu. Yəni gözünü məşğul edən, yayındıran, xuşusuna mane olan şeylər görür və o anda gözü yuma bilər ki, daha xuşulu vəziyyətdə ayıq qəlbindən qılması üçün. Amma bunu insan adətə çevirməli deyil. Qadın ögey oğulların yanında başı açıq gəzə bilərim. Bəli, çünki atanın yani məhrəmlərdən gəlir ki, atanın arvadları. Yəni atanın digər arvadları da məhrəm sayılır. Yəni qadın üçün ögey oğlanları məhrəmdir. Vitr namazını qılmadan qabaq şərtdir ki, neçə rükət qılacağına niyyət etmək
qəlbində yoxsa vitri birinci rükətə başlayanda qərar vermək olar mı? Neçə rükət qılacağımıza. İnsan qalxır, ondan sonra bəli, niyyətlər əsas başlamazdan əvvəl niyyət bəlli olarsa kifayət edir. Qız qaçırmaq olar mı? Barışıq formada olmalıdır başlanğıcdan. Namazda fikrim yayını istəmədən fikrim başqa yerdə olur. Nə edə bilərəm ki, belə hallar baş verməsin? Yəni, belə hallar demək olar ki, hər kəsə üz verir. Amma insan onu aradan qaldırmaq üçün çalışmalıdır. Və xüsusən də namazda oxuduğu ayələrin, surələrin mənasını düşünməyə, fikrinə yönəldərsə və çalışarsa, inşallah Allah Teala çalışanı yönəldir. Vallazina cahadu fina lanahdiyannahum subulana. O kəslər ki bizim yolumuza çalışarlar, biz onları yolumuza yönəldərik. Əgər çalışma olarsa, amma insan da var ki, onu maraqlandırmır. Çalışmaq üçün də səy göstərmir, addım atmır. Onda heç vaxt, yəni 1000 illə yaşasa alınmayacaq. Amma kim ki hər dəfə özünə söz verir, növbəti namazı daha yaxşı qılacaq və namazından razı qalmır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm dediyi kimi salli salate muvaddi'in, vidalaşan insanın namazını qıl, onun üçün çalışır. Əgər bir insan bilərsə ki, onun sonuncu namazıdır, bu insan onun namazı necə qılar? Yəni bundan sonra namazı olmayacaq. İnsan bunu düşünərək qılarsa, əlbəttə ki, namazda diqqətli olmasına səbəb olacaqdır. Bununla kifayətlənir. Allah Teala işləyib yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbinə Muhammed. وعلى آله وصحبه وسلم.